Niye yandı eviniz? Qaz nəticəsində. Kim elədi onu? Kim açıq qoydu qazı? Qonşu. Yaxın tut mikrofonu. Qonşu. Qonşu açıq qoyub qazı çıxıb gedib. Sonra gecə saat 12 idi, belə işləyirdi, belə bina partladı. Bu, bütün bina yandı. Bina ortada bir 10 ev xəsarət alıb. Bütün. Fikir verin. Sən qazı deyə niyə açıq qoyub gedirsən? Nəsə, indi bə harada qalırsınız? Eviniz bütün yanıb, yoxsa qismən? Qismən. Belə, amma çox adam xəsarət alıb, evlər çox narahatdır, çöldədilər. Biz elə lap, bizimki də arda o dərəcə. Haçaq olub bu, ayın 9-u 10-una keçən gecə. Bu, təzə olub ki? Hə, 3-4 gündür, 3 gündür. Bütün bina həylə. Görsən mi, təzə olub, yazıq. İndi sən bizə müraciətin nədir? Yox, mən onun üçün müraciətə gəlməmişəm. Mən həkimə müraciətə gəlmişəm bura. Hansı həkimə? Mən Ülviyyə xanıma gəlmişəm müraciətə. Nə olub ki sizə? Biz 16 ildə ailə qurmuşuq, evladımız yoxdur. Biz dedik də hanı bə kişi? Yoldaşım da gələcək, prosto birinci səfərdə gəldim deyə. Bir elə belə gəl. İndi başa düşdüm. Mən ev üçün gəlməmişdim ki, bizim evimiz yanıb, onun üçün yox. O da sən müraciət edib evi yanıb, ona görə gəlməyir, ondan deyil. 16 ildə həkimə filana getmişsiniz? Belə getmişəm, hə. Nə deyib həkim? Elə deyib, olacaq, olacaq, amma heç hələ bir nəticə olmuyor. Ərinin neçə yaşı var? Yoldaşımın 48 yaşı var. Sizin? Mənim də 44. 48-44. Ay, Ülviyyə xanım. Gələk ki, ərinin də gələk getirir. Çox vaxt itiriblər.